Azalda sürücü işi var yoldaşlar. Azalda sürücü işi var. Bu sürücü işindən sizə bəhs etmək istəyirəm. Ümumiyyətlə, digər işlər də var təbii olaraq. Başqa yerlərdə, başqa sürücü işləri. Bu misal üçün nə tələb edir sizdən? Qeyd edim ki, bu işin vakansiyanın adı xüsusi avtomobil sürücüsü işidir. Peşə ilə bağlı təhsiliniz olmalıdır, iş təcrübəniz olmalıdır, ən azı 5 il. BCD kateqoriyanız olmalıdır, hərbi mükəlləfiyyətiniz yararlı olmalıdır, fikrinizi izah etmək qabiliyyətiniz olmalıdır. Belə bir işdir. Bu işə də müraciət etmək üçün 19 oktyabrə qədər vaxtınız var. Müraciət etməkdə də çətinlik çəkirsinizsə, özəl dəstəklər üçün əlaqə vasitəsini yaza bilərsiniz. Əlaqə vasitəsi profildədir. Bu kateqoriyanız yoxsa və yaxud da bu şərtlərə uyğun deyilsinizsə, digər sürücü işlərinə də tanış olmaq üçün kanala göz ata bilərsiniz. Orada da sürücü işləri var. Ümumiyyətlə, iş tapmanızla bağlı çətinlik çəkirsinizsə, onunla bağlı əlaqə vasitəsinə mesaj yaza bilərsiniz. Əlaqə vasitəsi profildədir. Siz bu videonu harada görürsünüzsə, orada kanala daxil olun. Kanala daxil olduqdan sonra orada diqqət eləsəniz, Toğrul Əzizov adlı kanalda əlaqə vasitəsi var profildə. Həmin əlaqə vasitəsini götürüb mesaj yaza bilərsiniz. Sağ olun, salamat qalın, işsiz qalmayın.